Seçmeyi. Vatan yolunda olan şahit oldu. Şimdi siz senden sual vereceksiniz, bu sizin işinizdi. Ama biz hamımız, hansı ki büyük, kalamak yaşıyoruz. Bu azad ölçede yaşıyoruz. Müslümanların emeğinin neticesi. Allah onlara lehmet eylesin. 1990'da 20 yanvar günü Bakı şehrindeyiz. Şey. Bu hadiselerden ne bilirsiniz? Elbette bu hadiseleri hatırlamak ham çok çetindir. Ama buna bakmayarak həmişə hatırlamalıyıq və heç vaxt yadımızdan çıxarmamalıyıq. Bizim gələcəyimiz bu günümüz üçün canlarından keçən belə oğlanlar. Allah onlara rəhmət eləsin. Hadisələr, üst qoşunları. Siz də nasıl kanalsınız? Kanalları. Göyləri. Kan qarşısında gördülər. Baxdadılar. Rəşidcəsinə. Bizim gözəl idmançılardan da, mevzum idmançılardan da. Müşfiq İsayev, 20 yanvar şəhididir. Biz onun hər il beynəlxalq turnirini keçirdiniz. Çoxlu cavanlarımız yetdi. Həmin gün şəhərdə idiniz? Yox, şəhərdə deyildim, ancaq bizim Cəlləbəddən alın. Baxmışam, bir şey. O günü sizə xəbərlər necə çatdı? Necə bildiniz ki, Bakıda qətliam baş verdi? Rus qoşunları da geri saat 3-də, 4-də girdilər. Dinc əhalini patladılar. Bəşdəsində. Xatıram bu qoydalar, o heç şeylə getməzdi, qəlbimizdən heç vaxt getməzdi. Həmin gün Bakıda idiniz? Yox, Naxçıvanda. Yaxınlarınızda Bakıda işin? Özümdə yaşayıram. O hadisələr necə xatırlayırsınız? Onun qəlbimizə çıxırlar, həyəcandan ölürlər. Bütün günü sabah, səhərdən axşama qədər ağlayıram. Mən özümdə Naxçıvanda bacımla şəhid olurum. Mənim bu heç vaxt yadımdan çıxmaz. Mənim üçün ağır. Bacım üçün də, mənim üçün, bizim üçün, hamımız üçün ağır. 20 yanvar haqqında mənim baxdınız. 20 yanvar gəliblər, görədiblər də, cinayət görədiblər, gəliblər. Rus ordusu, Sovet ordusu gəldi. Azərbaycanın istəyirli olandan sonra Ruslar çox salıblar qoşunu 20 yanvara baxışa, cinayət görədiblər, şəkildər, insanlar, qoruqlar, başladılar atmağa deyilə, nədir də o pulmetlarla qorxduq, tez başımızı çeylədik ki, birdən bizə dəyə bilərlər. Sonra da başa düşdük ki, nəsə belə güllələr gedirdi, işıq verirdi. Çünki çox dəhşətli gecə idi. Əvvəldən xəbərdarlıq edilmişdi şəhərə çıxmaq? Yoxdur. Məlumatınız yox, baxdaq. Hələ cəmaat başladı qaçmağa, hamı gedin, gedin, 20 yanvara, gedin. Şükürü, cəmaat hələ hamısı gəlirdi bu yana. Sonra da tanklar başladı, atışma. Yaxınlarınızdan şəhid olan var? Yox. Və səhərsi günü şəhərə çıxdım? Səhərsi günü mən çıxdım, işə getdim. Mən o indi iş var idi. Hə, işə getmişdim mən. Demək, buna işləyirdim, onda
İndi bilmiyorum, o küçüğün adı Təbriz. Orada mənim işim oradaydı. Gedəndə o yollarda avtobuslar, düşələr sınırlar. Korkmadınız? Küçüdür boyda meyitlər, qan, maşınlar əzilmiş vəziyyətdə, əskərlər. Yəni bu sizə heç nə demədi ki, bu şəhərdə nəsə baş verir. Yox, biz başa düşdük ki, nəşə baş verir. Çünki işə getdiniz. Nə baş verdi, getdi? Heç gəldi elə başladan danışmağa, kimlə gəldi, kimlə eşitdi. Sonra da hələ dağıldı, getdi elə. Şəhərlə xiyabanını getdik. Getdik. Biz meyitlər? Bastıran günü getmədim mən, deyəsən, 3 il. Piyada elə o. Bu kontrolizm.